2700-dən çox yaşı olan Şəki Azərbaycanın qədim şəhərlərindəndir. Təkcə Yuxarıbaş Milli Tarix Memarlıq Qoruğunun ərazisində 83 memarlıq abidəsi mühafizə olunur. Onlardan biri də turistlərin də böyük diqqət göstərdiyi Şəki Xan Sarayıdır. Bu tarixi abidə 2000-ci illərdə restorasiya olunub və ötən dövrdə heç bir iş görülməyib. Ona görə də mütəxəssislər bildirirlər ki, tarixi abidənin yenidən bərpa və restorasiyaya ehtiyacı var. Artıq Şəki Xan Sarayının bərpa edilməsi ilə bağlı işlərə başlanılıb. Xan Sarayının artıq növbəti illərdə biz bərpa edilməsini düşünürük və bu bərpa prosesi real yerində olmasa da artıq başlanmışdır. Biz sarayın öncəki illərdə bərpasında iştirak etmiş xarici ekspertləri cəlb eləmişik. Eyni zamanda yerli ekspertlərin iştirakı ilə biz ümumi layihələri yenidən baxırıq, daha öncəki bərpa layihələrinə yenidən baxırıq və Xan Sarayının yenidən bərpa olunması variantlarını, versiyalarını işləyirik və bundan sonra layihə hazırlanaraq sarayın növbəti illərdə real bərpasının həyata keçirilməsi nəzərdə tutulur. Yaxın vaxtlarda qoruq ərazisində bərpa işləri aparılan bir neçə tarixi abidədə də işlər tamamlanacaq və onlar da hazır olacaq.